Batudan ötürü geldi. Suyu da alacak getirdi. Bir tane de texnikanı götürdü geldi. Ve selam. Burada da bir iki su içisi var. Plankas vardı. Menem onun verdiği suala bak. Bir gidelim ara satır gittiğini. Kanalımıza müraciət edən İmişli rayon Hacı Almuradlı kənd sakini bildirir ki, kənddə su problemi baş alıb gedir. 22 gündür su yaxşı olmadığından kəndlilərin əkdikləri əkin quruyur. Onlar bildirir ki, belə davam etsə bütün məhsul quruyub məhv olacaq. O, əlavə edir ki, Nizami Bayramov məsələ ilə düzgün maraqlanmır, hətta narazılıq bildirən kənd sakinlərinə istədikləri yerə şikayət edə biləcəklərini bildirir. 22 gündür mənə verilən su budur. Mənə də su buradan gedəcək. 10 gündür kənd arxından, Hacı Almurad arxından suyunu alıbmışam. 10 gündür. İndi də keçirəm bu tərəfə. Mənə verilən su budur. Bugün də gəlmişdi bura cənab prezident Nizami Məmmədov. Mənə deyir ki, ged əlin hara çatır. Sözü deyə bilərsən. Mən su müdürüyəm. İdarəmdən başqa bir yerdə getməyəcəm. Mənim ancaq vəzifə borcum budur ki, mən komanda verən sənə su verələr. Bu Hacı Almuradlı cəmaatı dəfələrlə rayonda olub, rayon işçiləri də bilir. Rayonda olub, gözüm də dünən yox sıralan sizlərdə olmuşam, sözümü demişəm. Suyu mən gətirə bilmirəm. Nə əcəb, cənab prezident. Allah sizə ömür versin. Siz bu subsidiyanı, bu xalqa, bu kasıba, bu yoxsul ailəyə şərait yaradırsınız ki, götürsün subsidiyadan. Pambıq əksin, taxıl əksin, arpə əksin, dolansın da bir sözlə dolansın. Ancaq belənçik su içisi, ancaq mənim fikrimcə nədir? Bu adamın neçə dənə bu kanalların üstündə o tərəf küdürüdə nə qədər firma var. Hərəsindən 2 dənə, 3 dənə heyvan alır, verir zada firmaçılara, yerin su artırır. Bu cəmaat da qalır, su suvaran olur, suvarmayan olur. Qolu güclü olan gətirir suvarır, qolu güclü olmayan suvarmır. Onunla sözümüzü arada deyirik, bu deyir ki, yuxarıdan mənə su versinlər, sizə su verim. Sizə mən artıq dərəcədə xahiş edirəm. Bax, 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 22 gündür mənə pambığa su verilib. Bir də gəlib imişdi rayon Hacı Almuradlı kəndinə. Sudan ötürü gəldi. Suyu da alacaq gətirdi. Bir dənə də texnikanı götürdü gəldi. Və əssalam. Burada da bir iki su içisi var. Plankas su vardı. Mənə bunun verdiyi suala bax. Bir gedəlin hara çatır getdiyini. Maaşı verən budur. Bu cəmaatı dolandıran budur. Bu cəmaata haq verən budur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və su probleminin həll edilməsini xahiş edir. Sizdən xahiş edirəm. Sizdən artıq dərəcədə xahiş edirəm mən kənd vətəndaşı kimi. Yenə də kənd vətəndaşı kimi sizdən mən xahiş edirəm, qurban olum cənab prezident. Əkdiyim pambıq. Yenə də onun hökumətin üzünə əkmişəm. Hökumətdən vəsait götürmüşəm. Hətta ki, özüm götürəm öz cibimdən pambıq əkəm, taxıl əkəm, arpa əkəm, suvara elmədim. Baba, bu yataqların, baba, bu yerlərin hamısı sudan ötürüdür. Yenə bol da su da olur. Suyun da başına daş salan Nizamidir. Ancaq yataqlara verir, yataqlarla hərəkət eləyir. Yeri də gələndə deyir ki, kənd cəmaatı suyla istədiyi ağırlıqların suvarır. Mən sizdən xahiş edirəm artıq dərəcədə. Bu məmuru, bu xalqın içindən götür. Bu məmur nə qədər bu imişli zonasında varsa, bu adam, bu cəmaatı mitiqədə qaldıra bilər. Mitiqədə çıxarda bilər, yolu da kəsirə bilər. Hacı Almuradlı cəmaatı tamamının əlindən bilir.